Salam hörmətli izləyiciləri. Hamınıza xoş gəlmidik. Bu gün mən sizə bir dənə mənzil, full mənzil göstərəcəyəm, təqdim edəcəyəm. İlk öncə hörmətli izləyicilərin, bizə baxıb dəstəkləməyi unutmayın, like düyməsi boyon. Bu evimizin yəni ümumi koridorudur. Voy. Bu tərəfdən belə bil o tamam var. Evimiz deməli ölməkdəyiz deyilsə 130 kvadratmetrlidir. Xətay rayonunda Niyab küçəsində yerləşir. 3 otaq, rahatlıq 3 otaqlı. Evimiz də ki belə şık vəziyyətdədir. Yəni poli belə deyə kafe meqlaqlı, uçuplonlu poldur. Sistem də deyə, yəni istiliyi sisteminə tərciz olunub. Keçə birinci otağına. Birinci otağa ölkə dizaynı, hal-hazırda 20 kvadrat metrdir. Belədir. Demək, -hə. o otaqlar otaqlar özəl dizaynla, özlə. Tamamdır. Belədir. Qrafdan lampskalar var. Yəni keçə bu tərəfə, e -hə. yəni keçə hans sahəçi pərt qoşulu xarç beləci qeydə gir yaşa ev. Belə bir qüsturə. Kesək pərtli izləncə ikinci otağın. Aha, bir də onu qruplayım ki, polsuz, yəni döşəməsi laminatdır, 16. Yəni 16 qalınlıqlı. Keçi hürmetli izleyicilerimizin Bu da ikinci otakımız. Fenerci otak Bu da harbası iyi değil bir Bu var maksimleri, bir Atapleni sistemi. Yani, rəziyyətə məhz hazır vəziyyətdədir. Gözəl aboylar, hamısı bahalı materiallardan çıpadır oldu. Keçin, hörmətli izlə. Üçüncü otaq var. Üçüncü otaqı belə bir geniş, artasan 1.50 kvadratmetrlik evdir. Mənzildir. Belədir. O qava. Zövqə gələn nümunə olduğuna görə, həm düzlü, boşluğu, tam, burada daha düz yerlər, pərdələri öz yerlər. Qazı, suyu, işığı, Qazı bu qazın bu yaxınlarında verilir. Sənə də bəki bu yaxınlarda verilməlidir. Keçək. Dediyim kimi 4-cü, yəni ikinci sayıldığım mətbəx. Belə bir mətbəxi var. Qadınların sevdiyi məkan. Əl təsəvvürdə 2 kvadrat ola. Üzükü, yan yeri boydasa da, amma hamsa hazırda fətlər çəkirik. Yerli qafə, mətbəx. Bu da 3 kvm-lü. bir özel sistem, bir özel yerde. Bir sözden alırsak, 95 faiz taze ev, yaşı Yeni Ama bir de onu ki, bu fiyatında, yani mektedinde, böyle bir balkonu var, Gözəl bir eyvan, mənzərəsi düz yola baxır. Park yaxındadır. Kombi sistemi artıq hazırdır, hazır vəziyyətdədir. Qalıb boşvurmağın on. Hətta yemək də hazır. Belə bir gözəl peyzajı var. Nə deyəcəksən? Gecəyə hörmətli izləyicilər. Ha, samuzəyə hörmətli gecə. Amma planlə. Onun nöyə açdı, yəni batanda. Çox gözəl. Çox zövqlüdür ki. Belə bir samuzəy var. Mamaq mətbəxində süşək kasə. Moy dadlı beləncik. Yəni bahalı moydan idi. İspaniyadan gətirilib. Yəni ümumiyyətlə bahalı materiallardan istifadə olunub. Belə bir gücüsü var. Yəni işığla çıxır. Qudası bir alıdı, yəni istiliyi olanda tərəməni götürsün. Güclülərin tərəməsinə Keçək ikinci otağa da. Bu da mətbəx otağıdır. Sanrojeli toilet. Belə bir toilet var. Burda da yenə su şilkasının, yenə də eyni sistem, güc küz güsü, möydadırı. Bələdiyyə ilə hörmətli izləyicilər. Kir yaşa evdir. Eee, deməli, bizim mənzilimiz Xədayir rayonunda yerləşir, Niabov küçəsində. 11 mərtəbəli binanın 2-ci mərtəbəsidir. Qazı, suyu, işığı var, daimidir. Buçaq bu yaxınlarda veriləcək. Hal-hazırda müqavilədir. Qiyməti də endirildi. Qiyməti, hörmətli izləyicilər, 260.000-dən 245.000-ə endirildi. Ümumi sahəsi 130 kvadratmetrdir. Bizə baxdığınız üçün sizə təşəkkür edirik. Bizə baxıb dəstəkləməyi unutmayın. 乌拉沙。